Salyan rayonunun Abad kənd kəndinə qazın verilməsi mərasiminə qatılan Dövlət Neft Şirkətinin prezidenti Rövnəq Abdullayev bildirib ki, qalan ucqar kəndlərin qazlaşması ilə bağlı tikinti quraşdırma işləri hazırda sürətlə davam etdirilir. Çoxdur qazsız qalan Abad kənd kəndini fasiləsiz təbii qazla təmin etmək üçün yeni qaz təsərrüfatı qurulub. Ümumilikdə 87 kilometrə yaxın daşıyıcı və məhəllə daxili qaz xətləri çəkilib. 673 abunəçinin evinə pulsuz sayğac quraşdırılıb. Bizim qaz verilir, bu qazın verilişi bizim iqtisadiyyatımızdır, bizim yaşayışımızdır, bizim can sağlığımızdır. Bizdə sağlam ruhdur, sağlam bədəndir. Əgər o evdə ki, sağlam ruh, sağlam bədən varsa, demək o evdə yaşayışlar. Bizim də bu yaşayışımızın əldə olunmağından ötürü, özün illər ki, biz çətinlik çəkirdik. Artı o çətinliklər aradan qaldırır. Hazırda Salyanın daha 15 kəndinin qazlaşdırılması ilə bağlı tikinti quraşdırma işləri aparılır deyən Dövlət Neft Şirkətinin prezidenti Rövnəq Abdullayev qeyd edib ki, ilin sonuna kimi rayonun 87% mavi yanacaqla tam təchiz ediləcək. Başqa rayonlarda da eyni zamanda və hər rayonda, bu hər kəndlərdə işlər gedir, qazlaşma işləri gedir və prezidentimiz bizim qarşımızda qoyduğu 95% qazlaşma nəticəsini biz yaxın zamanda alacaq.